Ukrayna şairi, rəssam, mütəfəkkir, inqilabçı demokrat, Ukrayna ədəbiyyatı və təsviri sənətində tənqidi realizmin və inqilabi demokratik cərəyanın banisi Taras Şevçenko 9 mart 1814-cü ildə Təhkimli kəndli ailəsində doğulub. Şairin əsərləri Ukrayna ədəbiyyatında siyasi lirika və satira janrlarının inkişafında mühüm rol oynayıb. 10 il sürgündə qalan Şevçenko yalnız 1. Nikolayın ölümündən sonra azad edilib. Sürgün illərində rus dilində avtobiografik səciyyəli Çalğıçı, Bədbəxt, Kapitan Arvadı, Əkizlər, Rəssam və s. realist povestlərini qələmə alıb. Ukrayna ədəbiyyatının inkişafında Şevçenkonun müstəsna xidmətləri olub. Əsərləri dünya xalqlarının dillərinə tərcümə edilib. Taras Şevçenko rəssam kimi də məşhurdur.